Keçən videomuzda sizlərə bioloji cəhətdən biz kimik sualı barədə müəyyən bir söhbət açmışdıq. Orada daha çox insan bədənini təşkil edən hüceyrələrin təyinatından və xarakteristikasından yola çıxaraq bu suala cavab verməyə çalışmışdıq. İndi isə söz verdiyimiz kimi, mən kiməm sualının daha fərqli və əslində daha maraqlı variantına bir baxış atacaq. Fəlsəfə dünyasında insan kimdir? Cavab vermək üçün fəlsəfə tarixində çox məşhur olan və tarixçi Plutark tərəfindən ortaya atılan bir iddia ilə qarşınızdayıq. Bu iddia ta qədimdən indiyə, müasir dövrümüzə qədər bir çox filosofun və ya qeyri-filosofların bu mövzu ətrafında baş sındırmalarına səbəb olub. İddia nədən ibarətdir? Gəlin birlikdə tanış olaq. Yunan şəhər dövlətləri içərisində ən məşhurlarından biri sayılan Afinanın əsasını qoyduğu iddia edilən mifoloji Tezey adında bir hökmdar mifoloji bir bətheybəti öldürmək üçün gəmisi ilə səyahət edir. Onu öldürür və xalqa inanılmaz şəkildə əzab verən bu varlığın zülmünə son qoyur. Gəmisi ilə yenidən vətəninə qayıdır və xalq onu çox təmtəraqlı şəkildə qarşılayır və qərara gəlirlər ki, səyahət etdiyi gəmini min il ərzində xatirə olaraq saxlasınlar. Qərar verilir və gəmi saxlanmağa başlayır. Təxmin edə biləcəyiniz kimi, xarici təsirlər nəticəsində illər keçdikcə gəmini təşkil edən taxtalar çürüməyə, dağılmağa başlayır və insanlar hansı parça məhv olursa, o parçanı sırf öz materialına yenisi ilə əvəz edir. 300 ildən sonra artıq gəmi tamamilə dəyişmiş şəkildə bizim qarşımızda dayanır. Fəlsəfədə təməl sual bu yöndədir ki, bütün hissələri dəyişmiş gəmi həmin gəmidirmi? Nəticə itibarilə bu gəmini təşkil edən bütün materiallar yenisi ilə əvəz olunub axı. Bir çoxunuz artıq beyninizdə, yox, nə danışırsan, o heç həmin gəmi ola bilər, tipli bir sualla bu videonu izləyirsiniz. Okey, biz razı, bu həmin gəmi deyil. İndi isə məsələyə tamam fərqli aspektdən yanaşaq. Keçən videoda biz sizə dedik ki, bizi təşkil edən hüceyrələr 7 ildən bir tamamilə yenilənir. İndiki sən 7 ildən sonra tamamilə fərqli bir sənsən. Tezeyin gəmisi ilə bu misalı eyniləşdirsək, bayaq eyni gəmi deyil deyən insanların artıq beynində əlavə bir dilemma yaranır. Bu elə bir paradoksdur ki, bizim atalar misalına oxşuyur. Aşağı tüpürürsən saqqal, yuxarı tüpürürsən bıx. Biz hansı insanıq? İndiki sən bu videonu izləyərək birbaşa bu mənəm deyə bilər. Lakin 7 ildən sonraki sənə qarşı bu hörmətsizliyi etməməni məsləhət görərik. Nəticədə əgər şüurlu və inkişafa meyilli insansansa, o səndən çox biləcək və buna görə də rəqibin səndən heç də zəif deyil. Bayaqki misala bir də qayıdaq. Tezeyin gəmisini təşkil edən parçalar fərz edək ki, hər dəfə yenisi ilə əvəz olunarkən köhnə hissələr toplanılır və bundan sırf həmin gəmiyə oxşar bir gəmi yaradılır. İndi isə fəlsəfə dünyasını yüzillərdir dərindən düşündürən bu sual qarşısında BeyinX kanalının izləyiciləri olaraq sizinlə düşünmənizi istəyirik. Bu gəmilərdən hansı Tezeyin gəmisidir, hansı deyil? Cavablarınızı bizimlə də bölüşməniz həqiqətən bizi sevindirər. Mən kiməm sualı fəlsəfə dünyasının ən məşhur şəxslərini daim düşünürüm. Aristotel buna müəyyən bir məna qazandıra bilib və öz zehniyyətincə bu suala belə cavab verib. Onun fikrincə insan kimliyini təşkil edən üç ünsür var. Materiya, duyğular və təyinat. Bundan əlavə bəzi mənbələrdə yaradıcı da ön plana atılır. Yəni, yenə bayaqki misala qayıtsa, Tezeyin gəmisini Tezeyin gəmisi edən onun yaradıcısıdır. Bu iş onun işidir və bu gəminin əsas təyinatı həmin o ustadır. Gəlin indi bir-bir bu elementlərə nəzər salaq. Məni mən edən xarici görünüşümdürmü? Qıraqdan məni izləyən insanlar üçün görünüşümü məni identifikasiya edir. Yoxsa ikinci məsələ olan məni təşkil edən maddəsəl ünsürlərmi? Bu bir qədər ruha, insan daxilindəki enerjiyə əsaslanan bir yanaşmadır. Üçüncü məsələ isə mənim təyinatımdadır. Yəni, mənim mən edən əslində mənim nə etdiyim, nə ilə məşğul olmağımdır. Ən sonunda isə mənim yaradcımdır məni mən edən. Təbii ki, buna hansı din aspektdən yanaşacağınız tamamilə sizin məsələnizdir. Fəlsəfənin təməl daşlarından biri, mən kiməm sualdır. Bu sual ətrafında hər insan ən azı həyatı boyu bir dəfə də olsun düşünüb. İndi isə bu video bitdikdən sonra bir daha gözünüzü yumun və düşünün. Siz əslində kimsiniz?